Ava Nizaminin hər poeması belədir əslində. Və deyək ki, eyni zamanda Füzulinin lirikasından yüksək bir şey yoxdur. Nəsiminin insan sevgisi və insanı Allaha və Allahın bir parçası sayması, Allahın deyək ki, o zərrəsi hesab eləməklə onu Allaha qovuşdurmaq, mən haqqam, mən haqqın bir hissəsiyəm deməklə insanı dünyada elə bir ədəbiyyat yoxdur insanı o səviyyədə görsün. Bu hansı dövrdə idi? O dövrdəki savaşlar var idi, istilalar Azərbaycanı darmadağın eləmişdi, insan ayaq altında, insan ac, yalavac, rəzil gündə. Həmin vaxtda birdən Nəsimi o ayaqlar altında əzilən insanı qaldırır Allah səviyyəsinə. Yəni bu ədəbiyyat var, dalınca Azərbaycanın Xətainin poeziyası var. Orta əsrlərin bir çox gözəl böyük şairlərinin şeirləri var. Poeziya nümunələrindən Qazi Bürhanəddin, Vaqif gəlir ta Mirzə Fətəli Axundzadə ilə yeni bir dövr ədəbiyyat başlayır. Tam müasir Avropa deməli siz bir dəfə məndən soruşmuşdunuz o şeylə çağdaşlıq deyəndə Mirzə Fətəli Axundovun düşüncə tərzi. Ondan sonra yeni Azərbaycan başlayır. Yəni bunlar hamısı bilinməlidir. Bilinməlidir öz ədəbiyyatımız kifayət qədər zəngin ədəbiyyatdır. Amma burada da məhdudlaşıb qalmaq olmaz. Çox təəssüf ki, bugün dünyada ayrı bir proses gedir. Azərbaycanda bir yeni nəsillə, köhnə nəsillə arasında ciddi bir ixtilaf da yaşandı. Bu, əslində, dünyanın inkişafın qanuna uyğunluğudur. Neçə min ildir dünyada həmişə ilə atalar, oğullar problemləri, mübahisələri olub. Amma bunun içində mən hesab edirəm ki, o belə dövr bitdi. Yenidən ədəbiyyatın əbədi, əzəli vəzifələri və deyək ki, işi ortadadır. Bununla da yeni bir nəsil məşğul olur. Şükür, çox istedadlı cavanlarımız var. Bəziləri, bilirsiniz, Azərbaycanda yaşayıb bu mühitin övladı olmaq olar. Azərbaycanda yaşayıb, deyək ki, Cənubi Amerika ədəbiyyatının ruhu ilə, yaxud Amerika ədəbiyyatının ruhu ilə, nə bilim, yaxud Yapon ədəbiyyatının ruhu ilə, düşüncəsi ilə meydana çıxmaq olmaz. Nə varsa, onları öyrənməklə, onların yaxşı ənənələrini götürməklə, amma ruh kök buradadır, bu kökdən qopmaq mümkün deyil. Bu kökdən qopanda tamam ayrı şey yaranacaq. Özün özgələşir Sabir müəllim. Hansı klassiklərə daha çox üstünlük verir bizim ağadaş müəllim, ümumiyyətlə repertuarında? Poeziyada mı? Aha, bəli. Valla klassiklər ilə klassiklərdir də. Daha çox şübhəsiz əruz. Muğama uyğun gələn əruza biz istər-istəməz çünki əruzun özünün ritmi, musiqinin ritmi ilə əmahəng olduğu üçün bizə çox yaxındır, bizə çox doğmadı. Qardaş mənim, xarş eləsə sevdiyiniz bir qəzəl və yaxud bir poeziya nümunəsi deyə bilərsiniz bizə? Şeir formasında. Olmaq. Sən onu çətinə salma, mən deyim. Qoy çətinə salım, Sabir müəllim. Çünki musiqi ilə... Deyərim. Bax, bu aşıqlar dəyişmələri olur da belə şeylərlər, çalırlar, dəyişirlər. O ritim gətirir. Bizim kətlərdə, köhnədə sinə dəftərlər vardı, musiqi ilə yox. Məsələn, bir də görürdün, yekə papaqları olurdu dağlarda, papağına vura-vura ritm saxlayırdı, şeir deyirdi. O olmasa, o olmazdı. Ritm dediniz, yaxşı, yeri gəlmişkən, mən orada musiqi ilə deyəcək. Yaxşı olsun, yaxşı olsun, Sabir müəllim. Ağdaş müəllim, orada mən iki saz görürəm. Siz ifa zamanı bizim saz ifaçımız dəyərli, dəyişirdi. Biri milli sazdı, biri də ki... Şərq üslubuna müraciət edə bilən sazdır. Bir milli sazdır, biri şərq üslubuna. Əslində elə hamısı millidir. Ayırmaq istəmir adam, amma orada bəzi pərdələr var ki, pərdələrin sayı fərqləri var. Türk sazı da deyirlər ona. Ümumiyyətlə, siz özünüz hər hansı bir musiqi alətinə yəqin ki, bacarırsınız. Orkestriniz maralıdır, həm çalı alətlə. Mən belə də yalan danışıram. Sabir mənim, siz? Cücələrim hər hansı bir musiqi alətində bacarırsınız? Yox, mən uşaqlıqda orta məktəbdə tar dərnəyinə gedirdim. Sonra bir ara gitaram olub, gitarada bəzi şeylərdir. Amma gördüm ki, çox gözəl dedi Ardaş bəy, şeydə bu səs də, musiqi duyumu da xüsusi bir istedaddır. Onu öyrənməklə olmaz. Mən sözün musiqisini daha yaxşı hiss eləyirəm, sazın musiqisi, onu öyrənmək bəncə biraz çətin olur.
Ona görə. Aydın da Sabir müəllim, sinif yoldaşlarınız sinif yoldaşlarınızdan biri mənə dedi. Bəli. Qoy məsələni bu cür qoyum. Adını çəkmirəm dedilər. Sabir müəllim orta məktəbdə oxuyanda daha çox marağı riyaziyyata idi. Ədəbiyyata deyil. Sonra ədəbiyyat sevgisi riyaziyyatı üstələrdi. Ədəbiyyatla riyaziyyat bir-birinə qohumdur əslində. Mən o müəllimlərin təsirindəndir. Bilirsiniz nəyə gəlmək istəyirəm Sabir müəllim? Ümumiyyətlə orta məktəbdə çox əla oxumusunuz bunu bilirəm. Yüksək fəallıq, istedad və bunların fövqündə intiqam duyğusu nə üçündür? İntiqam əslində mən bunu açıq deyirəm. Hər bir kənd uşağının, xüsusən çətin şəraitdə yaşamış dağ kəndində yaşayanların içində bir o şəraitin intiqamını almaq duyğusu olur. Fikirləşirsən, bax, niyə burada doğulmuşam, şəhərdə yaxşı şəraitdə yox, niyə yolumuz yoxdur, işığımız yoxdur, televizorumuz yoxdur, qaz yoxdur. Mən, bunlar hamısı bizim kətlərə, mənim gözümün qabağında gəlir. Kət deyəndə yardımının hansı kəndindən gedirsən? Hamar kənd. Hamar kənd. Yəni, gözəl bir kənddir, təbiəti son dərəcə gözəl. Elə bir təbiətlə mənə verdiyi o sərvətin, nemətin əvəzini sivilizasiyanın bu normal cəhətlərindən almışdı. Bir tərəfdən verir, bir tərəfdən alır. Bizim kənd bir yəhər kimi idi. Bax, elə arxası bir qoşun yurdudur. Ora elə adı deyilədi. Sonra belə bir rahat bir yerdir. Sonra yenə dağ yol qalxır. Bir tərəfdə ağ çaydı, bir tərəfdə qara çay. Ayağını sallasan o yerdən bir tərəfdə qara çaya dəyər, bir tərəfdən ağ çaya. Bu bir şeydi, bir fik bir şeydi nəysə. Və mən orada o çətinliyi görmüşəm. 4 il oradan 7 kilometr yardımlı orta məktəbinə gəlib getmişəm. 2 ilin tək, 2 il yoldaşlarla. Bu indi xatirələrdir, yazmışam bəzilərini. Və içimdə doğrudan bir intiqam yox. Amma içimdə bir duyğu olub. Mən bu çətinliklərin əvəzini çıxmalıyam taleyimlə. Mən taleyimlə intiqam almaq istəyirdim ki, niyə bu bütün əzablar hamısı bizim çiynimizə yüklənib. Bu bir, o da bir məktəbidir əslində. Mən eləsə bilirəm. Siz onları görünür mənim kitablarımı vərəqləyə-vərəqləyə. Mən sinif yoldaşınız dedim az öncə, sağ olun. Ola bilər. Saat eşitmisiniz, ağırdaş müəllim, zamanı dimdikləsin aç toyuq kimi. Desəm saat yaxşı. Zamanı dimdikləyə bilər, deyirəm, aç toyuq kimi. Saat. Zaman sizə eşitib, yoxsa siz zamana daha çox? Hər kimizə aid bu sual. Sabir müəllim desin, valla, mən elə gəlir ki. Valla, o Səhərə xanım... mənim şeirlərimdən görürəm misallar gətirir. Tuk, tuk, tuk. Əlvida qoca saat gedirəm artıq. Belə bir şeirim də var. Zaman ac toyuq kimi, elədir? Saat ac toyuq kimi dimdikləyir zamanı. Yəni, hər taqqıltı ilə bir an gedib düşür də. O mənadadır. O poetik yanaşmadır əlbəttə. Amma şübhəsiz həyatımızın ömrü boyu bizim uyğunlaşmağa çalışdığımız bir şey var. Bəlkə hakimiyyətlərlə də, bəlkə krallıq, şahlıq, ondan sonra çoxlu sivilizasiyalar gəlib-gedib. Onların hamısına insan öyrəşir, hamısına dil tapır, bəlkə hamısına çarə qırır, hamısına mübarizə aparır, bəzisini udur, bəzisini uduzur. Bir dənə şey var ki, ona çarə yoxdur, o zamandır. Ona görə də vaxtdır, ömürdür, gedir, o bizdən asıl şey deyil. Sabir müəllim, bir xahiş edeyim də sizdən. Bəlkə bir məhəbbət şeiri dinləyək sizdən indi hal-hazırda. Çünki ağırdaş müəllim... Bir məhəbbət şeiri deyərəm, amma... Bir məhəbbət nəğməsi üzərində də kökləsin köylü dünyasını... Amma bu zamandan danışanda baxıram burada bir... Dünyada elə şeylər var ki, adam deyir ki, kəş ki, bunları özümlə apara biləydim günün birində. Vida. Gedərkən süb şəfəqlərində yuyacağım qanadlarımı. Gözlərimdə yanacaq yeni bir səhər. Əllərimə qonacaq çöllərin tozu. Yaddaşımdan əsib keçəcək dağların axşam rüzgarı. Dünyam dolacaq şaftalı çiçəyinin çəhrayısı ilə. Millətim ölməzlik havasında və çalışqan arılar kimi. Yollardan, sevgilərdən yığacağam ürəyimi. Xəyalımda yamacdakı tənha ev, günəşə boylanan. Həyətində çörək ətri, halallığı ilk sevgimin ilk sətri, Tanrıya bağlılıq, ölməzliyə inam, ruhların qayıtdığı ocaqların havası, qar altından süzülən
ilk baharın suları, uşaq addımımla yollara yazdığım yazı, həsrətində payız zəmiləri, mavi qədəhlərə bənzər çiçəkləri, göylərin bir parçası, halavar daşından süzülən bir damla su, bir də savalandan bir ovuc qar. Bunları aparmaq olsa ölməyə nə var? Çox sağ olun. Buyurun, ağadaş mənim. Yəni, insan da oradan elə dəyərlər var ki, çox adi şeydir. Səhərin süb havası, bir ovuc qar, yazın. Biz bununla tərbiyə almışıq və bütün ruhumuz da oradan yoğrulub. Gözləri ceyran yalayın. Əvvəldə gözəllər tanıyırdım səni görcək. Əvvəldə gözəllər tanıyırdım səni görcək, bir anda unutdum o gözəl üzləri ceyran. Bir gün bizə gəlmişdin, aman gör nə gözəldin. Bir gün bizə gəlmişdin, aman gör nə gözəldin. Xoşdur yenə ünvan eləsən bizlərə ceyran, yüz zülmün olan yüz zülmün ola səbr edər Abbas ağa dinməz,
indi yeri geldi dedi bu sözleri Ceylan ay aman aman aman.